Əziz izləyicilərimiz, bir hal-hazırda hərbi hissələrin birinə, insani hərbi hissələrin birinə biz ağaclar göndəririk. Gecə saatlarına baxmayaraq, Şəhid Məkan Qəhrəmanovun atası bizimlə bərabər buradadır. Dəyərli qardaşımız adında desin. Alım Elçin. Elçin qardaşımız və bizim könüllü Səyyah qardaşımız hər zamanki kimi şəhidlərin və əskərlərin xidmətindədir. Səyyah, çox sağ olun, var olun. Və biz gözəl şəkildə bu ağacları çıxartmış, bunları torpaqlı olaraq kulyovkularla sarmışıq ki, bu qurumasın və bu torpaqla orada hərbi hissələrdə əkilsin. Və növbəti ağaclar da var, hələ heç nə açıqlamırıq. İnşallah onları da göndərəcəyik. Mübarizdar, buyur. Əvvəla, çox sağ olun. Şair, Allah kömək olsun. Həqiqətən, nəinki günüz, sən hətta gecə də dayanmadan bu işləri görürsən. Allah sənə kömək olsun. Çox sağ ol. Şərəf borcumdur. Elə də çox sağ olsun yaşıllaşmanın müdiri Asəf müəllim. Biz ona öz təşəkkürümüzü bildiririk. Həqiqətən çox mərifətli qardaşdır. Biz artıq onu özümüzün yanımızda olduğumuzu görürük ki, həqiqətən vətənsevər oldu. Allah onun canı sağ eləsin, Allah qazancı bunu eləsin, Allah onu kömək olsun. Şəhid adı gələndə dərhal deyir ki, sağ olsun. Öz minnətlərimizi bildiririk bir şəhid atası olaraq. Çox sağ olsun. Sağ ol, var ol. Səyyaf, bir sözün var mı? Allah kömək eləsin. Elə də, bəli, Səyyah qardaşımızı həqiqətən maşını ilə bizim öz maşını ilə, öz həm də bozukan əlamətləri ilə gecəsi gecə, gündüzü gündüz, lüboy vaxtı and olsun Allaha. İstəyir gecə saat neçə idarələrində olur olsun, ona bir balaca zəng eləyən təkib. Səs gücləndirici aparatı ilə, sintezator ilə, bəli. Hətta ona utanıram zəng eləmək. Allah çox sağ olsun. Amma qürür duyuruq, qürür duyuruq ki, bizi şəhid atası çağırır. Mən bu cür insanlarla həqiqətən fəxr edirəm. Biz bizimlərlə qürür duyuruq. Biz onunla qürür duyuruq ki, şəhid ataları bir iş olanda zəng edirlər ki, şair, məsəlçün, Səyyaf, Allah köməyin olsun. Baxın, sizin türbəndə əminim bizi özünə yaxın bilir, doğma bilir, bizi çağırmağınız bizim üçün böyük bir şərəfdir, böyük bir qürurdur. Çox sağ ol, Allah çox sağ ol. Seydirman Əsədullayev, əlbəttə ki, bəli, ona da təşəkkürümüzü bildiririk. Çox sağ olsun, var olsun. Biz həmişə sizinləyik. Seydirman Əsədullayev, o bizim, nətər deyim, döyünən rəyimiz. Sağ ol, var ol. Allah onu canı sağ eləsin. Biz onunla, nətər deyim, onunla biz fəxr edirik. Biz onu nəyin ki, tutduğu işlə, əməli ilə, elə bir vətənsevər oğul bir də onun özüdür. Sağ ol. Elçin qardaş, sən də əziyyət çəkmisən də burada bu ağacları. Bəli. Qürur duyursan mı? Bəli, niyə duymuram ki? Bu hərbi hissələrdə şəhidlər adına salınan parklara da bu əkiləcək bu ağaclar. Allah köməyin olsun. Sağ olun. Allah sizinə köməyiniz olsun ki, bu gecənin bu vaxtında borcumuz var. Çəkib gəlirsiniz. Sağ ol. Bütün biz də şəhidlərin qarşısında hər bir an belə də bilmirəm. Hazırsınız. Hazırıq. Sağ ol. Var ol. Başlayaq mı yığmağa? Başlayaq. Allah köməyiniz olsun. Başlayaq bunları, ağacları. Biz telefon ışığında bu ağacları yığırız. Elçin, telefonu ver. Telefon ver Atiya. Telefon ver Atiya. Mübariz daha bəlkə çəkiliş çəkən mən də kömək edəyəm bunlara. Olar mı? Olar, yox. Çox gözəl şəkildə yığıblar. Allah kömək olsun. Yerəsiz əhmin bura. Hə, yerəsiz. Sən qurma. Mən gətirim səni. Hə. Al, bu xırdadır, bunu da qoy tərəfə. Biz gəldik. Bəx qaranlıq ərazidə idi. Çünki biz onu bağdan yığırdıq. Və hal-hazırda indi biz bunu yola salırıq, insaydı hərbi hissəyə, şəhidlər adına əkiləcəkdir. Səyyaf qardaşımız yaxın gəlsən də, Şəhid Məkan Qəhrəmanovun atası, sizlərə mən təşəkkürümü bildirirəm ki, bu gecə saatlarında bizlə bərabər, bax, belə gəldin, çəkilişə qalmadı, çəkilişdən qaçaqdır bizim qardaşımız, Şəhid Ağayev Naimin qardaşı Xəyal.
Çox sağ olsun, var olsun. O da bizimlə bərabər gəldi bura, amma çəkilişdə iştirak etmədi. Dəyərli qardaşımız bizi burada qarşıladı. Çox sağ ol. Mühafizəsi. Çox sağ ol, var ol. Qoşurlar, sizə də mən minnətdarlığımı bildirirəm ki, belə bir təşəbbüsü irəli sürmüşsünüz. Sağ ol, var ol, Allah köməyiniz olsun. Səyyah qardaşımız həm maşını ilə, həm sintizatoru ilə, həm də könüllü olaraq bu səs gücləndirici aparatı ilə hər bir zaman bizim şəhətlər adına olan tədbirlərdə eləcə də hər... Amin inşallah. Amin olsun, yəni onların hesabına qoyucu gün hamımız rahat nəfəs alır. Bəli, bəli. Amma qəlbimizdə yaşayırmıyız. Və hərbi hissələrdə, konsertlərdə hər bir zaman dəyərli qardaşımız bizim yanımızdadır. Sağ ol, Səyyah. Allah kömək olsun. Allah kömək olsun. Allah razı olsun. Çox sağ olun, var da. Çox sağ olun, çox orucu bu. Sağ olun, sağ olun. İndi Şəhid Hüseynov Əhmədin atası Əhməd Ələmi də gəlir. Şəhid Əhməd Hüseynovun atası da özünü yetirdi. Deyirsə, eşitdi ki, biz burada artıq ağaçları yola sarırıq. Dedi, şair, məni də gözləyin, mən də gəlirəm. Allah kömək olsun. Əhməd Ələmi, çox sağ ol. Var ol, gecənin bu vaxtında. Xoş gördük. Sən gəldin ağaçları yola salmağa. Və bizim bir şəhid anamızı da aparacaq Beyləqana. Allah köməyin olsun. İzləyicilərimiz hal-hazırda biz bu ağaçları yola sarırıq şəhid ataları ilə. Bizim hərbiçi qardaşlarımız, qazi qardaşlarımız sağ olsunlar, var olsunlar. Və Müşfiq qardaşımız da öz maşını ilə bu ağaçları aparıb çatdıracaq. Əhməd Ələmi, qürur duyursunuzmu? Bəli, əlbəttə. Şəhid ataları, şəhidlər adına ağaçlar yola salır. Asan müəllim, çox sağ olun, var olun. Təşəkkürümüzü bildiririk sizə ki, belə bir gözəl şəkildə bu ağaçları torpağı dağılmasın belə deyə toplarla bürümüşsünüz. Çox sağ olun, var olun deyirik. Dəyəri, dəyəri indi hara gedəcək. Beyləqandan Tural Əhlimanlının anası qarşıladıq Ağcabəddə. Ana, Allah sənə səbrimi versin. Amin. Fəxri Qərifzadənin anası hal-hazırda bizimlədir. Biz bu ağaçları yola sarırıq Bərdə rayonunun Güloğlar kəndindən. Güloğlar kəndindən. Sağ olsun, var olsun. Analar, şəhidlərimizin adına gedir bu ağaçlar. Şəhidlərimizin adından gəlir. Bu kişilər bunu şəhidlərin adından gəlir. Bəli. Sizin də bir ürək sözünüzü eşitmək istəyərdik. Allah hamınızdan razı olsun. Hər kəs şəhidin, şəhid ailəsinin, şəhid anasının yanındadırsa, qazilərin yanındadırsa, əsgərlərimizin, ordumuzun yanındadırsa, Allah razı olsun. Sağ ol, var ol. Nəzakət ana. Ana çağırı. Nəzakət ana, siz də bir kəlmə. Bu elə əvvəldən bir elə bir missiya var idi. Seyid Elman həmişə elə şəhidlər adına, Ağcabədi şəhid ataları ilə birgə bax belə şeyləri tez-tez elətdirib, çox ağaclar əkib. Bu ağaclar indi bizim yedirlər deməli şəhidlər adından igidlərimiz olduğu yeri, o məkana. Bəli. Çox gözəl bir ideyadır. Allah sizləri var eləsin. Allah hər zaman bax belə yolunuz açıq eləsin, sağ salamat evinizdə, ailənizin içində olun. Ordumuzu da, hərbiçilərimizi də Allah qorusun. Amin. İsveç kanalının əməkdaşı. Təşəkkür edirəm. Buyurun. Bugün Bərdədə unudulmaz bir gün yaşadıq. Bəli. Bərdə cəmaatının hər şeydən öncə qonaqpərvərliyinə heyran oldum. Onsuz da bilirdim ki, qonaqpərvərdilər. Mən özüm də Qarabağlıyam, Şuşalıyam mən. Bərdə cəmaatına eşq olsun. Və sizi Ağcabədiyə dəvət edirik. İnşallah növbəti səfərdə, çəkilişlərdə. Müşfiq müəllimlə bərabər gələrik. Mütləq Ağcabəddə sizi gözləyirik. İnşallah, inşallah. Allah amanında. Müşfiq müəllimin də canı sağ eləsin. Baraları xoşbəxt eləsin, ömürlüsü eləsin. Çox yorulsun. Anı başınsın. Sizlə cavab verin. Təşəkkür edirəm. Dəyərli qardaşlar, könüllülər, çox sağ olun, var olun. Səyyah, bu da bizim könüllümüzdür. Maşını ilə. Belə də səs gücləndirici aparatı ilə, sintizatoru ilə əskərlərdə konsert vermək. Təşəkkür edirik Səyyah, çox sağ ol, var ol. Allah köməyin olsun.